hafta arzında çatın sorularımızı cevaplandıranlar. 7 Noyabr parlament seçkilerini müşahede etmiş Norveç İnsan Hüquqları Evinin Cənubi Qafqaz ölkələri üzrə koordinatoru Anna Döndi, Helsinki Vətəndaş Assambleyasının Ukrayna Bürosunun nümayəndəsi Dimenti Belay və Gürcüstanın maddə 42 təşkilatından Yelena Filyeva ilə seçkilərin nəticələrinə dair fikir mübadiləsi aparılıb. Real Hərəkatının həm təsisçisi və 9 aylı binəqədə 2-ci seçki dairəsindən deputatlığa namizəd İlqar Məmmədovla müsahibədə beynəlxalq müşahidə missiyalarının seçkilərə dair münasibətləri və seçki gerçəklikləri müzakirə olunur. Vəkil Saad Ağayevlə müsahibədə isə Azərbaycan Respublikası Konstitusiyası və hökumətin bu konstitusiyanın müddəalarına nə qədər riayət etməsi ətrafında müzakirələr aparılır.